Hər birinizi xoş gördük, dəyərli kanal izləyiciləri və əziz abituriyentlər. Yeni riyaziyyat test toplusundan izahlarımız davam edir. Bugünkü mövzumuz funksiyaların qrafiklərinin qarşılıqlı vəziyyəti olacaq. İzaha keçməzdən əvvəl sizə bir məlumatı çatdırım ki, onlayn hazırlıq dərslərimizə qoşulmaq istəsəz, aşağıda qeyd etdiyimiz nömrə ilə əlaqə saxlayıb ətraflı məlumat ala bilərsiniz. Qeyd edim ki, ilk sınaq dərsimiz ödənişsizdir. İndi isə baxaq mövzumuzun izahına. Suallara baxmazdan əvvəl xətti funksiyaların qrafiklərinin qarşılıqlı vəziyyəti haqqında biraz danışaq. Xətti funksiya bilirik ki, ümumi şəkildə y bərabərdir kx plus b şəklində verilən funksiyaya xətti funksiya verilir. Tutaq ki, bizə 2 dənə xətti funksiya verilib. Birinci funksiyamızı y1 ilə işarə edək və olsun k1x üzərinə gəlinsin b1 şəklində. İkinci funksiyamızı y2 ilə işarə edək. Bu isə olsun k2x üzərinə gəlinsin b2 şəklində. Bu iki funksiyanın qrafiki 3 cür qarşılıqlı vəziyyətdə ola bilər. Birinci halda bu funksiyaların qrafikləri kəsişə bilər. Kəsişəndə mütənasilik əmsalları, yəni k1 k2-dən fərqli olur. Yəni k1 k2-dən fərqli olduğu halda bu funksiyaların qrafikləri kəsişirlər. İkinci halda mütənasilik əmsalları bir-birinə bərabər, yəni k1 bərabərdir k2-yə. Sərbəst hədləri isə bir-birindən fərqli olanda bu funksiyaların qrafikləri bir-birinə paralel olacaq. Üçüncü halda, əgər mütənasilik əmsalları da sərbəst hədlərdə bir-birinə bərabər olsa, bu zaman bu funksiyaların qrafikləri üst-üstə düşəcək. Üst-üstə düşür. Və təbii ki, əgər iki funksiyanın qrafiki kəsişirsə, kəsişmə nöqtələrinin sayına əsasən biz tənliyin neçə kökün olduğunu deyə bilirik. Xətti funksiyadan söhbət gedirsə, təbii ki, kəsişmə nöqtələrinin sayı bir nöqtə ola bilər. Ona görə də kəsişəndə həmin tənliyin bir kökü olur. İkinci halda paralel olanda, əgər iki funksiyanın qrafiki bir-birinə paralel yerləşirsə, onda həmin tənliyin kökü yoxdur. Üçüncü halda k1 k2-yə, b1 də b2-yə bərabər olsa, onda bu funksiyaların qrafikləri üst-üstə düşür və sonsuz sayda kökü olacaq. İndi isə baxaq sualların izahına. Birinci sualla başlayaq. Yazıb ki, xətti funksiyalardan hansının qrafiki digərlərinin hamısının qrafiki ilə kəsişir. Biz dedik ki, kəsişməsi üçün k-ların fərqli olması lazımdır. Və buradakı variantlardan E variantında verilən xətti funksiya mütənasilik əmsalı, yəni k-sı digərlərindən hamısından fərqlidir. Ona görə də birinci sualda doğru cavabımız E variantı olacaq. İkinci suala baxsaq, yenə xətti funksiyalardan hansının qrafiki digərlərinin hamısının qrafiki ilə kəsişir. Burada da yenə Y variantına baxsaq, y bərabərdir 6x-7 xətti funksiyasının k-sı 6-dır və digər variantlarda verilən bütün funksiyaların k-sından fərqlidir. İkinci sualda doğru cavabımız E. İndi isə baxaq üçüncü suala. Üçüncü sualda bizə 2 dənə funksiya verilib və bu funksiyaların qrafiklərinin kəsişmə nöqtələrinin absislərini tapmalıyıq. Yazı saxlamışlar iki funksiyanın kəsişmə nöqtəsinin koordinatlarını tapmaqdan ötürü biz həmin iki funksiyanı bir-birinə bərabərləşdirib həll etməliyik. Yəni yazacağım ki, x üstü 4 bərabərdir 8x kvadratı çıxılsın 12-yə. Bərabərliyin sağında olan ifadələri sola keçirsək olacaq x üstü 4 çıxılsın 8x-in kvadratı üzərinə gəlinsin 12 bərabərdir 0-a. Buradan uşaqlar mən x kvadratı ifadəsinə bir t əvəzləməsi desəm, x üstü 4 olacaq t'nin kvadratı çıxılsın 8x kvadratı olacaq 8t üzərinə gəlinsin 12 bərabər olacaq 0-a. Bu təbii ki, vuruqlara bilirik ki, t-2 vurulsun, t-6 şəklində ayrılır. Bərabər olmalıdır 0-a. Hasilin 0 olması üçün vuruqlardan heç olmasa birinin 0 olması lazımdır. t1'imiz 2, t2'miz də müsbət 6-ya bərabər olur. Birinci halda x kvadratını müsbət 2-yə bərabərləşdirəcəm. Buradan 2 dənə kök çıxır, müsbət və mənfi kökdə 2. İkinci halda x kvadratını müsbət 6-ya bərabərləşdirəcəm. Buradan da daha bir 2 kök çıxır, müsbət və mənfi kök altında 6. Bizdən elə kəsişmə nöqtələrinin absislərini soruşduğuna görə doğru cavabımız olur müsbət mənfi kökdə 2 və müsbət mənfi kökdə 6. Üçüncü sualda doğru cavabımız olur D variantı. Növbəti 4-cü suala baxaq. Deməli 4-cü sualda görək nə yazıb. Yenə uşaqlar 4-cü sualda da oxşar sualda özünüz yazacaqsınız. Burada nə deyir? X üstü 4 və 8x kvadratı minus 15 funksiyaların qrafiklərinin kəsişmə nöqtələrinin absislərini tapın. Bunu da özünüz yazacaqsınız. 5-ci suala baxaq.
5-ci sualda bizə uşaqlar bir kökaltı funksiyası və bir də xətti funksiya verilib. Bu funksiyaların qrafiklərinin kəsişmə nöqtələrinin koordinatlarını tapmalıyıq bu dəfə. Burada da yenə nə etməliyik? Bu iki funksiyanı bir-birinə bərabərləşdirib həll etməliyik. Yəni yazacağam kök altında 2x plus 4 bərabər olmalıdır nəyə? X minus 2-yə. Bərabərliyin hər iki tərəfini kvadrata yüksəltsəm, bərabərliyin sol tərəfi kökdən azad olacaq. Olacaq 2x plus 4 bərabər olmalıdır. X minus 2-ni də kvadrata yüksələndə x kvadratı minus 4x üzərinə gəlinsin 4 olacaq. Bərabərliyin solundakıları sağa keçirsək olacaq x kvadratı çıxılsın 6x bərabərdir 0-a. X-i ortaq vuruq kimi ötərizin xaricini çıxarsaq, x vurulsun x minus 6 bərabər olmalıdır 0-a. Birinci kökü 0 olur, ikinci kökü də olur müsbət 6. İndi verilən qiymətləri biz aparıb x-də yerinə qoyub y-i də tapmalıyıq. x1 0 olanda y1-imiz olur nə? Mənfi 2. x2 6 olanda y2-miz olur nə? 4 olur. Amma burada bir məsələ var ki, uşaqlar x 0 ola bilməz. Çünki x 0 olsa bizim bərabərliyin sağ tərəfimiz mənfi 2-yə bərabər olur və biz cüt dərəcədən kökdən mənfi çıxartmırdıq. Ona görə bunu götürə bilməyəcəyik. Cavabımız olacaq x6, y4. Yəni hansı variant? 5-ci sualda doğru cavabımız olur C variantı. Növbəti 6-cı sualda uşaqlar oxşar sualdır. Bunu da bu şəkildə yazacaqsınız. Davam edək 7-ci çalışma ilə. Yazıb ki, y bərabərdir 5-də 1 x plus 2, y bərabərdir x minus 6 və y bərabərdir kx düz xəttləri bir nöqtədə kəsişirsə, k-nı tapın. Uşaqlar, bir nöqtədə kəsişirsə, deməli onların k-larının bir-birindən fərqli olması lazımdır. Düzdürmü? Və əvvəlcə uşaqlar bizə verilən birinci və ikinci funksiyanı bir-birinə bərabərləşdirib oradan x-i tapaq. Yəni 5-də 1x plus 2-ni bərabərləşdirək x minus 6-ya. Buradan biz 5-də 1 x-i sağa mənfi 6-nı sola atsaq 8 bərabər olacaq x çıxılsın 5-də 1 x. Yəni 5-də 4 x-ə. Buradan x-i tapsaq 8-i bölməliyəm 5-də 4-ə, 8-i vuruq 5-də 4-ün tərsinə. Yəni 4-də 5 olur 10. Deməli bunların kəsişmə nöqtəsinin abzisi 10-dur. Görək indi uşaqlar bu y funksiyası x-in 10 qiymətində nə alır? Yəni y bərabər x minus 6-ya baxsaq, x-in yerinə 10 qoysaq olacaq 10 çıxılsın 6 bərabərdir 4. Deməli y bərabərdir kx funksiyası da x-in 10 qiymətində nəyə bərabər olmalıdır? 4-ə bərabər olmalıdır. Yazacağım ki 10k bərabərdir 4-ə, k da bərabər olur 4 bölünsün 10-a. Yəni 10-da 4-ə. Bunu da 2 yaxsar aparsaq olacaq 5-də 2. Ona görə 7-ci sualda doğru cavabımız olur D variantı 5-də 2. 8-ci sualda oxşar sualdır. Bunu da bu qaydada yazacaqsınız. Baxaq 9-cu suala. A parametrinin hansı qiymətlərində bu düz xəttlərin kəsişmə nöqtəsi ordinat oxu üzərindədir? Təbii ki, uşaqlar, bunlar kəsişirsə, mən bu ikisini də bir-birinə nə etməliyəm? Bərabərləşdirməliyəm. 3x üstə gəl 2a kvadratı çıxılsın 3a üstünə gəl 6 bərabər olmalıdır mənfi 4x üzərinə gəlinsin 3a kvadratı çıxılsın 4a-ya. İndi uşaqlar, ordinat oxu üzərində kəsişirlərsə, deməli bunların kəsişmə nöqtəsindəki abzisi 0-dır. Mən x-in yenə 0 nəzərə alsam, buradan 3x-dən mənfi 4x-lər islah olacaq. Daha sonra qalacaq belə bir bərabərlik. 2a kvadratı çıxılsın 3a üstünə gəl 6 bərabər olmalıdır 3a kvadratı çıxılsın 4a-ya. 2a kvadratını bərabərliyin sağına keçirsəm, olacaq a kvadratı. Mənfi 3a-nı da sağa keçirsəm, olacaq çıxılsın a, çıxılsın 6 bərabərdir 0-a. Düzdürmü? Bu da vuruqlara necə ayrılır? Bu da vuruqlara ayrılır. A plus 3 vurulsun a minus 2 şəklində. Bərabərdir 0-a. Bunu 0-a çevirən qiymətlər hansılardır? Birinci kökü 2 olur. İkinci kökü də nə olur? Mənfi 3 olur. Deməli doğru cavabımız olur 2. Daha doğrusu uşaqlar, burada biz düz ayırmadıq. A çıxılsın 3 olmalıdır bu. A çıxılsın 3. Bircə dəqiqə. Bunu vuruqlara düz ayırmadıq. A çıxılsın 3. A çıxılsın 3. Vurulsun A plus 2 olur. Köklər də olur mənfi 2 və müsbət 3. 9-cu sualda doğru cavabımız olur A variantı. Davam edək növbəti 10-cu çalışma ilə. Yenə yazıb ki, A parametrinin hansı qiymətlərində bu düz xəttlərin kəsişmə nöqtəsi ordinat oxu üzərində yerləşir. X-i 0 götürəcəksiniz və həmin iki funksiyanı bir-birinə bərabərləşdirib oradan A-nı tapacaqsınız. 11-ci suala baxaq. Yazıb ki, y bərabərdir 12 bölünsün x hiperbolası və y bərabərdir 3x düz xəttinin kəsişmə nöqtələri arasındakı məsafəni tapın. Kəsişmə dediyinə görə mən ikisini də nə etməliyəm? Bir-birinə bərabərləşdirməliyəm. 12 bölünsün x-i bərabərləşdirəcəm 3x-ə.
Buradan 12 bərabər olur 3x'in x-ə hasilinə, yəni 3x'in kvadratına. Buradan x kvadratı bərabər olur müsbət 4-ə. X də bərabər olur nəyə? Müsbət mənfi 2-yə. Düzdürmü? Görək x-in mənfi 2 qiymətində y-imiz nəyə bərabər olur? Mənfi 6-ya. Düzdürmü? X-in bəz müsbət 2 qiymətində y-imiz nəyə bərabər olur? Müsbət 6-ya. Biz bu iki nöqtə arasındakı məsafəni tapmalıyıq. Yəni mənfi 2, mənfi 6 və 2, 6 nöqtələr arasındakı məsafəni tapmalıyıq. İki nöqtə arasındakı məsafə düsturunu yadımıza salsaq, kök altında x2 minus x1-in mötərizə kvadratı, üzərinə gəlinsin y2 minus y1-in mötərizə kvadratına. Düzdürmü? Bərabər olur. İndi bizim x2-miz 2-dir. 2 çıx mənfi 2, müsbət 4 olur, müsbət 4-ün kvadratı. Üzərinə gəl. y2 çıx, yəni 6 çıx mənfi 6 olur, 12-nin kvadratı. Bu da bərabər olur kök altında 160-a. Bu da nəyə bərabərdir? 4 kök altında 10-a. Ona görə də 11-ci sualda doğru cavabımız olur 4 kök altında 10. Yəni D variantı. Növbəti 12-ci suala baxaq. M parametrinin hansı qiymətində bu düz xəttlərinin kəsişmə nöqtəsi bir OY oxu üzərində olar. Yenə OY oxu, yəni ordinat oxu üzərində bunlar kəsişirlərsə, bunların kəsişmə nöqtələrinin abzisi 0-a bərabərdir. Yazarıq buradan sual 12. Yəni sual 12-ni sağ tərəfdən yazıram. Bunları əvvəlcə bir bərabərləşdirəcəm. Yəni 2 plus mx üzərinə gəlinsin 3my minus 4 bərabər olmalıdır 2mx üzərinə gəlinsin 9m minus 3x 9m minus 3y çıxılsın 1-ə. Dedi ki, kəsişmə nöqtəsində x 0 olur. Ona görə bərabərliyin hər iki tərəfinə x-in yenə 0 qoysaq, bunlar 0-a çevriləcək. Qalır 3my çıxılsın 4 bərabərdir nəyə? 9my çıxılsın 3y və çıxılsın 1-ə. Belə bir bərabərlik aldıq. İndi baxsaq uşaqlar, burada nə olur? Bunu həll eləsək, M parametrin hansı qiymətindədir? Daha sonra uşaqlar, burada fikir versəz, biz bu tənlikdə x-in yerinə 0 qoyanda qalır nə? 3my bərabərdir 4-ə. 3my bərabərdir 4-dədir. Bunu yazaq 3my, buradan yazaq. Deməli, 3my-imiz bərabər olur 4-ə. Digər tərəfdən 9my minus 3y-imiz də bərabər olur müsbət 1-ə. Bunu sistem tənlik kimi həll eləsək, yuxarıdakı bərabərliyin hər iki tərəfi 3-ə vursam, olacaq 9my bərabərdir 12-yə, aşağı olur 9my minus 3y bərabərdir 1-ə. 9my-in yenə 12-ni aşağıda yerinə qoysam, olacaq 12 çıxılsın 3y bərabərdir 1-ə. Buradan 3y bərabər olur müsbət 11-ə, y də bərabər olur 3-də 11-ə. Tapdığımız y-də bizdən m istəyir. Aparıb 9my bərabərdir 12 bərabərliyində y-in yerinə 3-də 11 qoysam, olacaq 9 vurulsun 3-də 11 vurulsun m bərabər olmalıdır 12-yə. Buradan 33m bərabər olur 12-yə. M-i tapsaq 12 bölünsün 33. Yəni 3-ə xısar aparsaq 11-də 4 olacaq. Bizdən də m soruşuna görə doğru cavabımız olur burada A variantı. Növbəti uşaqlar 13-cü sualda oxşar sualdır. Bu dəfə OX oxu üzərində olar deyirsə, y-i 0 götürəcəksiniz. 14-cü suala baxaq. Yazıb ki, hansı funksiyanın qrafiki koordinat başlanğıcına nəzərən y bərabərdir 3x kvadratı üzərinə gəlinsin 9x çıxılsın 7 funksiyasının qrafikinə simmetrikdir. Biz bilirik ki, uşaqlar koordinat başlanğıcına nəzərən simmetrik olanda, tutaq ki, hər hansı bir A nöqtəmiz var, onun koordinatları x, y-dir. Tutaq ki, burada hər hansı bir A nöqtəsi götürək, x, y olsun. Bunun koordinat başlanğıcına nəzərən, yəni o 0, 0 nöqtəsinə nəzərən simmetrik çevriləndə, hər hansı bir A' nöqtəsinə çevrilirsə, koordinatlar mənfi x, mənfi y olur. Ona görə də indi bizə verilən y bərabərdir 3x kvadratı üzərinə gəlinsin 9x çıxılsın 7 funksiyasında bunun bu funksiyanın qrafikinə koordinat başlanğıcına nəzərən simmetrik bir funksiya tapmaq istəyiriksə, y-in yerinə mənfi y və x-in yerinə mənfi x qoyacağam. Bu funksiyanı həll edəcək. Olacaq çıxılsın 9x çıxılsın 7. Buradan mənfi y bərabər olur 3x kvadratı çıxılsın 9x çıxılsın 7-yə. Bərabərliyin hər iki tərəfi mənfi 1-ə vursam y bərabər olur mənfi 3x kvadratı üzərinə gəlinsin 9x üzərinə gəl 7. Deməli doğru cavab bu funksiya olacaq. Hansı variantdır? D variantı. Növbəti 15-ci sualda uşaqlar oxşar sualdır. Biz isə baxaq 16-cı suala. Yazıb ki, fx bərabərdir mənfi 3x plus 1 və jx bərabərdir 2x minus 1 olarsa funksiyanın qrafiki ordinat oxunu hansı nöqtədə kəsir? Bu mürəkkəb funksiyadır uşaqlar. F, jx funksiyası o deməkdir ki, fx funksiyasında, yəni mənfi 3x plus 1 funksiyasında x-in yerinə jx-i qoyacağım. Olacaq mənfi 3 jx üzərinə gəlinsin 1. Bu da bərabər olacaq mənfi 3 vurulsun jx-imiz nədir? 2x minus 1
üzərinə gəlinsin 1. Olur mənfi 6x üzərinə gəlinsin 4. Deməli bizim f(x) funksiyamız buna bərabərdir. Ordinat oxunu harda kəsir? Ordinat oxunu kəsəndə bilirik ki, x bərabər olur 0-a. X-i yenə 0 qoyanda bizim funksiyamız da nəyə bərabər olur? Müsbət 4-ə. Deməli doğru cavabımız olur 0, 4, B variantı. Baxaq növbəti 17-ci sual. Yazıb ki, fx düz xətti ordinat oxunu 0, 8 nöqtəsində kəsir. Fx plus 6 düz xətti absis oxunu mənfi 7, 0 nöqtəsində kəsirsə, fx minus 2 düz xətti absis oxunu hansı nöqtədə kəsir? Deməli, tutaq ki, hər hansı bir fx funksiyası, iki xətti funksiyası götürürəm. Olsun nə? Kx plus b funksiyası. Əgər ordinat oxunu 0, 8 nöqtəsində kəsirsə, deməli bizim b-miz 0, 8-dir daha doğrusu. Fx funksiyası hansı şəkildə gəlib düşür? Kx plus 8. Düzdürmü? Daha sonra deyir ki, fx plus 6 düz xətti isə, fx plus 6 hansı formada gəlib düşəcək? Olacaq nə? Kx plus 14. Bu isə deyir ki, yəni x-in yerinə mənfi 7 qoyanda bu 0 olur. Yəni f mənfi 7 üzərinə gəl 6 bərabərdir 0-a. Düzdürmü? Burada x-in yerinə mənfi 7 qoyanda mənfi 7k üzərinə gəlinsin 14 bərabər olur 0-a. K-mız da bərabər olur 2-yə. K-nı 2 tapdığımıza görə artıq biz fx funksiyamızın hansı formada olduğunu yaza bilərik. 2x plus 8 formasındadır. İndi bizdən fx minus 2-ni istəyir. Fx minus 2 funksiyamız isə 2x plus 6 şəklinə gəlib düşür. Bu absis oxunu harda kəsər? Absis oxunu kəsəndə bilirik ki, ordinat 0 olur. Mənfi 3, 0. Mənfi 3, 0. Doğru cavab 17-də C variantı olacaq. Baxaq 18-ci suala. Yazıb ki, y bərabərdir fx və y bərabərdir gx funksiyaların qrafiklərinə əsasən f2 üzərinə gəlir j5 çıxılsın f mənfi 3 ifadəsinin qiymətini hesablayır. Uşaqlar f2-yə baxsaq, baxın fx funksiyası üstündən göyrənlə gedəcək. Bu funksiyanın grafikidir. Bu bizim fx funksiyamızın grafikidir bu şəkildə. Digər qara rəngli düz xəttdə 2x plus 3 düz xəttin grafikidir. İndi baxaq uşaqlar, f2-ni istəyir. Görək 2-də. Fikir verin uşaqlar, f2-də bu gx-dən kəsişir. Deməli elə f2 bərabərdir nəyə? j2-yə. Gx funksiyamızı da bildiyimizə görə gətirib burada x-in yerinə 2 qoyacam. Olacaq 2 vur 2 üzərinə gəlir 3, yəni 7. Deməli bizim f2-miz 7 oldu. Daha sonra j5-i hesablamaq üçün biz axı gx funksiyasını bilirik 2x plus 3-dür. Olacaq nə? 2 vur 5 üzərinə gəlinsin 3. j5 də olur müsbət 13. Qaldı bircə nəyi tapmaq? F mənfi 3-ü tapmaq. F mənfi 3-ə də baxıram, görürəm ki, F mənfi 3 də yenə bu gx-dən kəsişib. Deməli elə bu da j mənfi 3-ə bərabərdir. Yerinə qoysaq olacaq nə? Mənfi 6 üzərinə gəlir 3, mənfi 3. Deməli F mənfi 3-ümüz oldu mənfi 3. İndi bunların cəmini istədiyinə bizdən 20 üzərinə gəl 3 olur da doğru cavab. 18-ci sualda doğru cavab 20 üzərinə gəlir, yəni 23. 19-cu sualda oxşar sualdır. Baxaq 20-ci suala. Yazıb ki, fx və gx funksiyaların qrafiklərinə əsasən f j0 üzərinə gəlir j f2 ifadəsinin qiymətini hesablayır. Uşaqlar j0-a baxsaq, gəlin əvvəlcə yenə burada fx funksiyasını göy rənglə işarə eləyək. Baxın, bu bizim fx funksiyamızdır. İndi baxaq. j0. Görək x-in 0 qiymətində j nə alır? Baxın, x-in 0 qiymətində j görürəm ki, 6-dır. Yəni bizim j0-ımız bərabərdir 6-ya. Düzdürmü? f2-yə baxaq, görək f2 nəyə bərabərdir? fx funksiyası x-in 2 qiymətində 3 alır. Biz tapacağımız f6 üzərinə gəlinsin j3-dür. Baxın uşaqlar, elə ki j0 və f2-ni tapandan sonra gətirib arqumentin yerinə bunları qoyuruq. f6 üzərinə gəl j3 tapmalıyıq. Görək fx funksiyası x-in 6 qiymətini alıb 5 alıb. 5 üzərinə gəlinsin. Bəs gx funksiyası x-in 3 qiymətini alıb 4 alıb. 5 üzərinə gəl 4. Doğru cavabımız olur 20-də müsbət 9. 20-ci sualda cavabımız olur müsbət 9. Növbəti 21-ci suala baxaq. Yazıb ki, fx bərabərdir ax kvadratı və gx bərabərdir x plus b funksiyaların grafikinə əsasən f mənfi 2 üzərinə gəlinsin 3 dənə j3 çıxılsın j8 ifadəsinin qiymətini hesablayın. Gəlin yazaq sağ tərəfdə. Baxın, fx funksiyası paraboladır, gx funksiyası da xətti funksiyadır. F mənfi 2. Uşaqlar, bu parabola olduğuna görə cüt funksiyadır. Bilirik ki, cüt funksiyada f mənfi x ilə bərabərdir nəyə? F(x)ə. Ona görə f mənfi 2 ilə bərabər olacaq f2-yə. Burada da f2-yə bərabər. Bunu qeyd elədik, f mənfi 2 ilə bərabər olacaq f2-yə. Daha sonra j3-ə baxaq.
Görək j x-in 3 qiymətinə nə alır? Deməli j3-ü hesablayaq. j3 bərabər olacaq elə ki jx funksiyasına, yəni x plus b-də olacaq 3 plus b. Bu şəkildə j3-ümüz buna bərabərdir. Bəs j8 nəyə bərabər olacaq? j8 yəni gx funksiyasında x-in yenə 8 qoyacağam. O zaman 8 üzərinə gəlinsin b. Belə, bunu qeyd elədik. Digər tərəfdən uşaqlar bizim elə fikir verin f2-miz elə j2-yə bərabər. Onlar həmin nöqtədə kəsişirlər. j2-ni də buradan hesablasam, j2 də bərabər olacaq nəyə? 2 plus b-yə. Yəni gəlin bunu hesablayaq. Görək bu nəyə bərabər olur? Bunların cəmi, bunları daha doğrusu bu ikisini toplamalıyıq. j3 ilə j8-i f-2, yəni j2, 2 üzərinə gəl b, üstünə gəl 3 vurulsun, j3-ün yeni yazsam 3 plus b və çıxılsın j8. Çıxılsın 8, çıxılsın b. Belə bir ifadə alınır. Buradan olur 2 üstə gəl b, üstünə gəl 9, üstünə gəl 3b, çıxılsın 8, çıxılsın b. Sadələşdirsək olacaq 2b üstünə gəl 3. Düzdürmü? Belə bir ifadə alınır. 2b üzərinə gəl 3. Qaldı ki b-ni tapmaq. Bizim b-miz də nəyə bərabər uşaqlar? B-miz də buradan görürük ki, deməli burada nəyi biz səhv elədik? B-miz. Bizdə dəqiqə. Deməli bizim f-2-miz dedi ki ax kvadratı funksiyası cüt funksiya olduğuna görə də f2 oldu. Bu da j2-yə bərabər oldu. j2-də x-in yerinə 2 qoydum, oldu 2 plus b. Düzdür? Daha sonra j3 x-in yerinə 3 qoydum, oldu 3 üstə gəl b. j8 x-in yerinə 8 qoyduq, oldu 8 üstə gəl b. İndi bizdən istəyir ki f-2, yəni f2 o da j2. Yəni 2 üstə gəl b, buradan yazaq 2 üstə gəl b. Üstünə gəl 3 dənə j3. Yəni üstə gəl 9 üstə gəl 3b. Bax belə. Və çıxılsın j8. j8-i buradan çıxmalı. j8-imiz də axı 8 plus b-dir. Yəni olur çıxılsın 8, çıxılsın b. Buradan olur 4b-dən b çıxanda 3b qalır uşaqlar. 3b üstünə gəl 3. Mən burada 2b yazmışam ona görə. Bu 3b olur. b-miz də 2-dir uşaqlar. Biz bilirik ki xətti funksiyada y oxunu kəsdiyi nöqtə bizim b-miz. B-miz də 2-dir. Gətirib burada yenə qoyacaqsınız. 3 vurulsun 2 üstə gəl 3. Cavabımız olur neçə? Müsbət 9. 21-ci sualda doğru cavabımız müsbət 9. 22 də oxşardır. 23-ə baxaq. 23-də bizə fx və gx funksiyaları verilib. Deyir ki, f(gx) funksiyasının abziz oxunu müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağın dərəcə ölçüsünü tapın. Əvvəlcə sağ tərəfi silək. Yenə mürəkkəb funksiyadır uşaqlar. Gəlin bunu yazaq. Deməli, sual 23. Olacaq f(gx). Əvvəlcə f(gx) o deməkdir ki, fx funksiyasında argumentin yerinə gx-i qoymaqdır. Yəni olacaq nə? -2 gx üzərinə gəlinsin 3. Bu da bərabərdir. -2 vurulsun. Gx-imiz nədir? 2-də 1x minus 1. Üzərinə gəlinsin 3. Vurub atsaq olacaq -x üzərinə gəlinsin 5. Deməli bizim f(gx) funksiyamız bərabərdir -x üzərinə gəlinsin 5-ə. K-mız nəyə bərabərdir? K-mız -1-ə. Biz də bilirik ki, düz xəttin bucaq əmsalı həmin düz xəttin ox oxunu müsbət istiqaməti ilə əmələ gətirdiyi bucağın tangensinə bərabərdir. Tangens alfa. Buradan alfa bərabər olacaq arctangens -1-ə. Bu da nəyə bərabər olur? Arctangens -1-i neçədə alır? Arctangens -1-i 135-də alır. Deməli bizim alfamız nəyə bərabər oldu? Müsbət 135 dərəcə. Növbəti 24-cü suala baxaq. Yazıb ki, fx düz xətti ordinat oxunu 0,6 nöqtəsinə kəsir. Fx funksiyamıza ümumi uşaqlar kx plus b desək, deməli bizim b-miz 6-dır. Bu olur kx plus 6 şəklində. Fx minus 4 isə düz xətti abziz oxunu -5 0 nöqtəsində kəsir. Yəni biz fx funksiyasında x-in yerinə x minus 4 qoyanda, yəni olacaq fx minus 4 funksiyamız necə olacaq görək? Olacaq k vurulsun x minus 4 üzərinə gəlinsin 6. Bu da olur kx minus 4x üzərinə gəl 6 şəklində bir funksiya. Bu isə abziz oxunu -5 0-da kəsir. Yəni biz abzisə -5 versək olacaq nə? -5k üzərinə gəl 20, üzərinə gəl 6 bərabər olmalıdır 0-a. Düzdür? Buradan -5k'mız bərabər olur -26-ya. K'mız da bərabər olur 5,2-yə. Düzdürmü? K'nı tapdıq 5,2. Deməli bizim fx funksiyamız hansı formadadır? 5,2x üzərinə gəlinsin 6 şəklindədir. Düz yazdıq. Deməli k fx minus 4. Burada yerinə qoyduq. B'miz 6'dır. Oldu kx minus 4k olmalıdır uşaqlar. Burada baxın biz yenə
Burada diqqətsizlik elədik. Mən burada k-nı x-imiz 4-ə vuranda çıxılsın 4k yazmalıyıq. Çıxılsın 4k üzərinə gəlinsin 6. İndi x-in yerinə mənfi 5 qoyub 0-a bərabərləşdirməliyik. Olacaq nə? Mənfi 5k çıxılsın 4k üzərinə gəl 6 bərabər 0-a. Buradan k da nəyə bərabər olur? Mənfi 9k bərabər olur mənfi 6-ya. K da bərabər olur 3-də 2-yə. Düzdür? K da bərabər olur 3-də 2-yə. Deməli bizim fx funksiyamız hansı formadaymış? 3-də 2x üzərinə gəl 6. Yəni 3-də 2x üzərinə gəl 6 şəklindədir. Bizdən fx düz xəttinin koordinat oxları ilə əmələ gətirdiyi fiqurun sahəsini tapın deyir. Burada təbii ki o y və o x oxları ilə kəsişmə nöqtəsinin koordinatlarını tapmalıyıq. Bu bizim koordinat sistemi olsun. Bu şaquli oxumuz y, üfüqi oxumuz da x-dir. X-a 0 verəndə y 6 alır. Deməli burada kəsiəcək 1. Bir də y-i görək harda kəsir. Y-i isə kəsir mənfi 9-da. Düzdürmü? Mənfi 9-da. Bax belə. X-i daha doğrusu. Bunları belə kəsirsək, burada bir fiqur əmələ gəlir. Bizdən bu düzbucaqlı üçsağın sahəsini istəyir. Elə deyil. Bizdən bu düzbucaqlı üçsağın sahəsini istəyir. Bu da katetlər 9, 6-dır. S bərabər olacaq katetləri hasinin yarısı. 6 vur 9 bölünsün 2. Doğru cavabımız olur 27. Maraqlı sual idi. Cavab olur 27. Növbəti suala baxaq. 25-ci sual. Uyğunluğu müəyyən edin deyir. Baxın uşaqlar, birinci funksiyalara baxanda görürəm ki, k-lar bərabər. Hansı şərtdir bu? K1 K2-yə bərabər. B1 isə B2-dən fərqli olduğu halda. Bu zaman nə olurdu? Bunlar paralel olurdu. Biri uyğundur C. 2-yə baxsaq, K1 K2-dən fərqli olduğuna görə bunlar kəsişirlər. A variantı. 3-ə də baxsaq, 3 uşaqlar elə bu da x plus 3-dür. Bu da x plus 3-dür. Deməli K1 K2-yə bərabər. B1 də B2-yə bərabər olduğu halda üst-üstə düşür. Buna da uyğundur D variantı. Daha sonra görək başqa uyğun olan variant varmı buna? Yoxdur. 1-ə C, 2-yə A, 3-ə də D variantı olacaq. Növbəti 26-cı suala baxaq. Yazıb ki, y bərabərdir kx plus b funksiyası m0 nöqtəsindən keçir. Deməli bizim b-miz nədir? 4-dür. Funksiyamız gəlib düşür y bərabərdir kx plus 4 şəklində. Və A1 -3 və B -3 5 nöqtələrindən keçən düz xəttə paraleldir. Əvvəlcə gəlin uşaqlar biz bu iki nöqtədən keçən düz xəttin tənlini yazaq. Y bərabərdir kx plus b şəklində tutaq ki, başqa bir funksiyadırsa. Buna belə deyək k1. Buna da y2, k2, b2 deyək. 1 -3 nöqtəsindən keçir. Yəni -3 bərabərdir x üzərinə gəlinsin b2. Bir də -3 5 nöqtəsində də keçir axı. 5 bərabərdir -3x, -3k. Bu k-dır daha doğrusu. -3k üzərinə gəlinsin b2. Buradan yuxarıdan b2 bərabər olur -3 minus k-ya. Aşağıdakı bərabərlikdə isə b2 bərabər olur 5 üzərinə gəl 3k-ya. Bunları bərabərləşdirsək -3 minus k bərabər olmalıdır 5 üzərinə gəlinsin 3k-ya. Buradan -8 bərabər olur 4k-ya. K da bərabər olur -2-yə. K-mızı -2 tapdıq. Deməli indi uşaqlar k-mızı -2 tapdıq. Elə deyil. B-mizdə 4 tapmışdıq. B-miz də 4'dür. Biz paralel olması üçün şərtimiz nə idi? Paralellik şərtini yazsaq, paralel olması üçün K1 K2-yə bərabər olmalı idi. B1 isə B2-dən fərqli olmalıdır. Düzdürmü? İndi bizim ikinci funksiyamızın K-sı -2-dirsə, deməli birinci funksiyamızın, yəni K1 də -2 olmalıdır. Yəni K-mız. K-mız -2, B-ni 4 tapdığımıza görə artıq K1 hasilində -8 tapa bilərik. Doğru cavab -8 olur. Növbəti 27-ci suala baxaq. Bizə 2 dənə fx və gx funksiyaları verilib. Dedik bu funksiyaların qrafiklərinin əmələ gətirdiyi qapalı fiqurun sahəsini hesab edin. Məsələnin qrafikləri çəkərək alınan fiqurun sahəsi düsturundan istifadə etməklə həll edin. Gəlin çəkək uşaqlar. 2 dənə modul x funksiyası çəkəcəm. Bircə dəqiqə. Deməli uşaqlar burada hər iki funksiyanın qrafikini qurdum. İndi bizdən bu əmələ gələn bu fiqurun sahəsini istəyir. Burada uşaqlar əvvəlcə yuxarıdakı üçbucağın sahəsini tapmaq üçün bunun oturacağı 8-dən -2-yə 10 vahid. Hündürlüyü də 5 elədiyinə görə buna bir 1, buna bir ikinci fiqur desək, S1 bərabər olacaq 10 vur 5 bölü 2, yəni 25-ə. S2 ikinci fiqurun da sahəsi həmsi 25 olacaq. Bizdən ümumi sahənin hissəsinə görə S bərabər olacaq bu iki fiqurun sahələri cəminə. Yəni 25 üzərinə gəlir 25, doğru cavabımız olur müsbət 50. Növbəti 28-ci suala baxaq. Deyir ki, bu funksiyanın qrafiki və y bərabər 8 düz xəttinin əmələ gətirdiyi qapalı fiqurun sahəsini tapın. Yenə hər iki funksiyanın qrafikini qurmalıyıq və daha sonra həmin qrafiklərin əmələ gətirdiyi fiqurun biz sahəsini tapmalıyıq.
Bilirik ki, y bərabər 8 düz xəttinin qrafiki y-i 8 nöqtəsindən keçib x oxuna paraleldir. Gəlin bunu quraq. Hər iki funksiyanın qrafikini qurduq uşaqlar. İndi bizdən bu fiqurun sahəsini istir. Baxın, bu içəridə əmələ gələn bu fiqurun sahəsini istir. Bunun oturacağı -5-dən 7-yə müsbət 12 faizdir. Hündürlüyü də 8-dən 2-yə 6 faizdir. S bərabər olacaq, üçbucağın sahə düsturundan istifadə etsək 12 vur 6 bölünsün 2. Doğru cavab olur 36. 28-ci sualda doğru cavabımız 36-dır. Yəni 36. 29-cu sualda oxşar sualdır. Baxaq 30-cu suala. Yazıb ki, iki təpəsi bu funksiyaların qrafiklərin kəsişmə nöqtələrində, digər iki təpəsi isə funksiyaların təpə nöqtələrində yerləşən dördbucaqlının sahəsini tapın. Gəlin uşaqlar, əvvəlcə bu iki funksiyanın qrafikini çəkək. Deməli uşaqlar, hər iki funksiyanın qrafikini çəkdik. İndi burada bir ABCD dördbucaqlısı yaranır. Bizdən bu dördbucaqlının sahəsini istəyir. Baxın uşaqlar, bunu 2 dənə üçbucağa ayırırıq bu şəkildə. Bu fiquru üçbucağın sahəsini tapmaq üçün təbii ki, oturacağı -5-dən 5-ə ümumi 10-dur. Hündürlüyü də 6-dan 1-ə 5-dir. Olur 10 vur 5 bölünsün 2, 25. Aşağıdakı fiqurun da sahəsi 25 olacaq. Ümumi sahəmiz elir 25 üstəgəl 25, 50. 30-cu sualda doğru cavab 50 olur. 31-ci sualda oxşar sualda 32-ci suala baxaq. Yazıb B parametrinin hansı ən kiçik tam qiymətində bu funksiyaların qrafiki kəsişmir. Deməli, buradan yazaq. Y bərabərdir sual 32. Sual 32. Deməli, x kvadratı çıxılsın 5x minus 7 bərabərdir 3x minus b-yə. Düzdürmü? Kəsişmirsə, deməli, bunun kökü yoxdur deməkdir. Buradan x kvadratı çıxılsın 8x, üzərinə gəlinsin b çıxılsın 7 bərabər olur 0-a. Kvadrat tənliyi nə zaman kökü olmur? Diskriminant 0-dan kiçik olanda. Düzdürmü? Bunun diskriminantı 0-dan kiçik götürsək olacaq 64 çıxılsın 4 vurulsun 5 çıxılsın 7. Bu kiçik olmalıdır 0-da. 64 çıxılsın 4b, üzərinə gəlinsin 28, kiçik olur 0-da. Buradan 64 ilə 28-in cəmi eləyir 92, çıxılsın 4b, kiçik olmalıdır 0-da. Buradan 92 kiçik olur 4b-dən. Hər tərəfini 4-ə bölsə 20b böyük olur 23-dən. Hansı ən kiçik tam qiymət dediyinə görə, indi bu bərabərsizliyi ödəyən ən kiçik tam qiymətimiz desədir 24. Ona görə doğru cavabımız 24. Sonuncu 33-cü suala baxaq. Deyir ki, bu funksiyanın, bu kvadratik funksiyanın qrafikinin təpə nöqtəsi bu tənliyi ilə verilmiş düz xəttin üzərində olar. A parametr hansı qiymətində? Biz bilirik ki, kvadratik funksiyanın təpə nöqtəsinin koordinatları -b bölünsün 2a ilə tapılır. İndi burada bizim b'miz -2a bölünsün nə olacaq? 2a. Düzdürmü? -1 olur da. -b, -2a bölünsün 2a olur -1. Deməli, təpə nöqtəmizin x-i -1-dir. Düzdürmü? İndi x-in yerinə -1 qoyanda görək bizim y bərabərdir 3x plus 10 funksiyamız nəyə bərabər olur? X-in yerinə -1 qoyanda olur müsbət 7. Düzdür? Müsbət 7. Tənliyi ilə verilmiş düz xəttin üzərində olar. Düz xəttin üzərində olar deyirsə, indi uşaqlar təpə nöqtəsinin x-ini tapdığımıza görə y-in də tapaq. Əslində bunun da düsturu var və yaxud da x-in yerinə -1 qoymaqla tapmaq olar. Y bərabər olacaq nəyə? A çıxılsın 2a, üzərinə gəlinsin 3a minus 9. Bu da bərabər olur nəyə? 4a çıxılsın 9-a. Düz yazdıq. 4a çıxılsın 9-a. Deməli, çıxılsın a, çıxılsın 2a, 5a, 4a çıxılsın 9. Düzdür? Bu bərabər olmalıdır nəyə? İndi bizim bu funksiyamız da, axı -1 qoyduq, bircə dəqiqə. -1 qoyanda elədi a, çıxılsın 2a, üzərinə gəlinsin 3a, 2a eləyir uşaqlar bu. 4-a 2a çıxılsın 9 olur burada. Mən bunu 4-a yazmışam. 2a çıxılsın 9 eləyir bu. 2a çıxılsın 9. Və bu 7-yə bərabər olmalı. Çünki x-in -1 qiymətini y düz xəttində yerinə qoyanda 1-ə. Bu bərabər olmalıdır 7-yə. Buradan 2a'mız bərabər olur müsbət 16-ya. A da bərabər olur nəyə? Müsbət 8-ə. Deməli, a-nın müsbət 8 qiymətində bu kvadratik funksiyanın qrafikinin təpə nöqtəsi bu düz xəttin üzərində olar. Belə uşaqlar, bugünkü dərsimiz bu qədər. Gələn dərslərdə görüşənədək hələlik sağ olun.